Hər vaxtınız xeyir. Problemlərdən nə qədər uzaq olmaq istəsək də, onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizdə şikayətləriniz üçün daim açıqdır. İcraçılar müəyyən maraqları naminə vətəndaşlara qarşı tərəf kimi çıxış edir. Məhkəmə ədalətinə kölgə salırlar. Bu da sonda vətəndaşlarda Azərbaycan məhkəmələrinin ədalətli olması, obyektiv qərar çıxarmasına olan inamı azaldır. Dələduzluqla üzləşən Ağa Piriyev də məhkəməyə müraciət edərək haqlarını bərpa etməyə nail olub. Amma vətəndaş iddia edir ki, məhkəmənin qərarının icrası naməlum səbəbdən uzadılır. Məhz bu səbəbdən o verilişimizin qaynar xətti ilə əlaqə saxlayaraq üzləşdiyi haqsızlığın işıqlandırılmasını istəyib. Salam əziz izləyicilər, əziz dostlar, mən hamıya pozitiv, hamıya gözəl enerji, bəxş edən bir klonum, Aguşa, mənim o. Siz Qubada olmuşsunuz, Qubada asma kəndi, vəkil olmuşam. Salam, salam, necəsiz? Privyet, salam, hi guys. O, hamıya pozitivlik ötürür, şənləndirir, əyləncə dolu anlar gülüş bəxş edir. Bəlkə də bir çoxlarınızın evində şənliyində olub, klon Aguşam. Amma əslində o, hamımız kimi qayğılarla dolu həyat yaşayan bir insandır, bəlkə çoxumuzdan da artıq. Bugün sizə şən klon Aguşadan yox, dələduzluqla üzləşən 31 yaşlı Ağa Piriyevin problemindən danışacaq. 30 illik klon fəaliyyəti zamanı topladığı halal pula ev almaq arzusuna düşən vətəndaş, təəssüf ki, bunu həyatının az qala ən böyük səhvi hesab edir. Belə ki, 2015-ci ildə Ağa Piriyev Bakının Yeni Günəşli qəsəbəsi V Massivi 13M ünvanında yeni tikilidən ev alsa da, sonradan həmin evin başqa birinə satıldığını öyrənir. Verdiyi pulu geri ala bilməyən Ağa 9-cu mərtəbədə yerləşən mənzillə təmin edilir. Ağa Piriyev mənzildə təmir işləri aparır və buna 26.300 manat xərcləyir. Sonradan məlum olur ki, o yenə də aldadılıb. Bu mənzildə digər şəxsə satılıb və Yeni Günəşli qəsəbəsi V Massivi 13M ünvanındakı 286 saylı mənzilin yeni sahibi Seyidov Mirasim Mirhəsənoğludur. Həmin şəxs hətta mənzilə çıxarışda əldə edir. Uzun-uzadı çəkişmələrdən sonra Ağa Piriyev 23 aprel 2019-cu il tarixində Suraxanı rayon icra şöbəsinin icra məmuru tərəfindən mənzildən çıxarılır. Dedi ki, mən vermirəm, hərə müraciət elə verməyəcəm. Yaxşı, mən də Suraxanı rayon məhkəməsini verdiyim. O məhkəməyə mən bütün sübutlar, faktlar, şəkillər, videolar, mənim ustam evi təmir eləyəndə hamısı var idi, məndə indi də var. Səs yazısı, o danışığımız diktafonda. Diska hamısını köçürdüm, yəni ona hamısını sübut olaraq, yəni onu təqdim edim hakimə. O məhkəməni uddum mən. O yanvarın 19-u idi, 2021-ci ilin. 21-ci. Məhkəmə mənə dedi ki, hakim dedi ki, 2 ay ərzində olunmalıdır. O da icra olunur, həmin olunmur. 21 ilin ödənişi. Bəli, bəli, 21-300. Mən onların idarəsinə zəng elədim, dedilər ki, gəl məhkəmədədir, gəl yoxdur, belə-belə, hər dəfə gəl o tətildədir, nə vaxtsa çıxacaq tətilə. Rəng edirəm, SMS yazıram, reaksiya yoxdur. Heç olmasa bir insan telefonu qaldırsın, bir sözü, adı boy verir, gəlmirəm, telefonu götürmür, qaldırmır. Daha sonra Ağa Piriyev mənzilin təmiri ilə əlaqədar pul tələbinə dair iddia ilə məhkəməyə müraciət edir. Onun bu iddiası təmin edilir və cavabdehdən iddiaçının xeyrinə 20.103 manatın tutulması qərarı qəbul edilir. Amma qətnamənin 2021-ci ilin fevral ayında qəbul edilməsinə baxmayaraq, bugünədək o öz icra həllini tapmayıb. Məhkəmə qərarının icrasının gecikdirilmə səbəbini işin icraçısı İlxan Məmmədovdan öyrənmək istədik. Amma təəssüf ki, bir nəticə əldə edə bilmədik. Biz isə öz növbəmizdə Ağa Piriyevə, daha doğrusu klon Aguşaya bu kimi dələduzluq halları ilə üzləşməməsi üçün daha ayıq-sayıq olmasını və insanlara indən belə də xoş anlar bəxş etməsini arzu edirik.
Qaz sayğacına görə vəsait istənilirsə texniki şərti tələb edin. Azəriqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook sosial şəbəkəsindəki hesabına canlı yayım edərək bunu deyib. O, vətəndaşları narahat edən bəzi məsələlərə toxunub. İyul ayın birində bu MTK, belə deyək, kooperativ mənzil xidmətləri, MTK dediyimiz xidmətlər, yəni yeni binaların tikilişi zamanı, bilirsiniz, orada hüquqi şəxslər idi. Bizə sayğacın müraciətlə bağlı hüquqi şəxslər müraciət edildi. Biz də qanunvericiliklə hüquqi şəxslərə sayğacı biz ancaq ödənişlə təmin edirdik. O da çox böyük summa deyirdi. Yəni, belə deyək də, mexaniki sayğaclar üzrə ümumi 70-90 manat arasında bir məbləğ idi. Ancaq buna baxmayaraq bəzi, bilirsiniz ki, MTK rəhbərləri bundan müxtəlif cür istifadə edirdilər və vətəndaşlardan qaz sayğacı pulu adın mövzusu ilə daha yüksək 10 dəfələrlə 15 dəfə artıq əlavə məbləğ alırdılar ki və bu mövzuda belə formalaşırdı ki biz qazı sayğacı belə deyək də ödənişlə alırdıq və buna da bu qədər vəsait veririk. Yəni artıq iyul ayının birindən həmin biz verdiyimiz yeni texniki şərtlərdə konkret qeyd olunacaq ki, həmin sayğaclar ödənişsizdir MTK-yə. Ona görə də əgər iyul ayın birindən sonra belə də o verilən texniki şərtlərə siz qeyd olunacaq. Ona görə siz mütləqdir MTK rəhbərlərindən qaz sayğacı ilə bağlı hər hansı bir ödəniş sizdən istədikdə siz məcbur edin ki, sizin yəni bölgünüzdür, çünki orada sizin pay bölgünüz var MTK-larda, hər bir MTK-da mənzil alan vətəndaşın özünün pay bölgüsü var. Ona görə istənilən sənədə o baxış keçirə bilər və onu tələb edə bilər. Və həmin sənədləri tələb edin ki, biz konkret Azərqaz İstehsalat Birliyi tərəfindən verilən texniki şərtlərdə konkret sayğac ödənişsiz verilir cümləsi yazılacaq. Yəni, bu məsələləri bir daha mən təkrarla demək istəyirəm ki, burada yəni, bizim vətəndaşlarımız digər insanlar tərəfindən adadılmasın. İyul ayının birindən Azərqaz İstehsalat Birliyi tərəfindən yeni tikililərə, yəni bu MTK adlanan bu təşkilatlara verilən sayğaclar ödənişsiz veriləcək. Bu ödənişsiz sözü də konkret Azərqaz İstehsalat Birliyi tərəfindən verilən texniki şərtdə qeyd olunacaq. Ona görə hər biriniz bu məsələdə öz haqqınızı tələb edin. Yəni artıq qaz sayğacı üçün ödəniş tələb etdim. Bu mövzunu biz son qoyuldu və bu antinsar xidməti tərəfindən də bu müzakirələr aparıldı və onlar tərəfindən də bilirsiniz ki, İsmailə məlumat verilmişdir. O, hələ kiçik yaşlarından tarixə düşmək arzusunda olub. Amma şəhid Elşən Müslümov nəinki tarixə düşdü, ordumuzla birgə həmin tarixi də yazdı. Bugün o, nəinki doğmalarının hamımızın fəxridir, qürurudur. Şərəfli ömür yolu keçmiş Elşən Müslümovun xatirəsinə həsr edilən abidə kompleksinin açılışı olub. Onların bəziləri bədənlərinin müxtəlif hissələrini itirərək qazi oldu. Bəziləri isə vətən yolunda canından keçdi. Onlardan biri də şərəfli ömür yolu keçmiş vətən müharibəsi şəhidi Elşən Müslümovdu. Abşeron rayonunda Elşən Müslümovun xatirəsinə hazırlanmış abidə kompleksinin açılışı olub. Abidə kompleksi şəhidin bir zamanlar yaşadığı Hökməli qəsəbəsində ucaldılıb. Həmçinin kəndin əsas küçələrinin birinə də Elşən Müslümovun adı verilib. O 1995-ci ildə Yasamal rayonunda doğulub, boya başa çatıb. Səfərbərlik zamanı könüllü olaraq ordu sıralarına qatılıb və vətən müharibəsinə yollanıb. Elşən döyüş zamanı igidlik nümayiş etdirənlərdən biri olub. Şərəfli ömür yaşadı. Yəni, həmişə başım ucu elədi. İndi başımı ucu elədi oğlum. İndi şükür ki, adına küçə verildi burada günlərimdə onun açıqına yığılan zamanda sakinlərə təşəkkür eləm. Gələn icra hakimiyyətə təşəkkür eləm. Fəxr edirəm oğlumdan. Bilirəm ki, oğlum tarix yazdı yox, tarix düşdü yox, tarix yazdı. Həmişə də oğlum bir sözü var ki, mən nə iş görüm ki, tarixə düşüm. Yəni, Allah bugün oldu ki, müharibə getdi, ora şəhid oldu. Tarixə düşdü, o tarix yazdı oğlum. Elşənlə həmişə fəxr eləmişəm, yenə də fəxr eləyirəm. Çünki mənim oğlum qəhrəman, mərd. Mərdcəsinə döyüşdü, qəhrəmancasına döyüşdü.
balamla fəxr edirəm. Bir də onu istəyirəm ki, onun qanı tökülən torpaqları gedim görüm, o torpaqdan öpüm. Ən son arzum odur. Oğlum elə körpəlikdən həmişə seçilirdi, yəni mən onu həmişə sən seçilmişlərdən sən deyirdim oğlum. Elə olduğu kimi də böyüdü, nümunəvi oldu, ağıllı, səviyyəli, tərbiyəli. Tədbirdə Abşeron rayon icra başçısı İradə Gülməmmədova, Yasamal rayon icra hakimiyyətinin nümayəndələri, qazilər və rayon ictimaiyyət nümayəndələri iştirak edib. Tədbir dövlət himninin səsləndirilməsi ilə başlayıb. Daha sonra tədbirdə iştirak edən rayon icra hakimiyyəti nümayəndələri şəhidimiz haqqında öz xatirələrini bölüşüb. Sözdə yox, əməldə işimizlə şəhidlərə borçluyuq. O şəhidlər ki, 44 gündür müharibədə qələbəni yaşadan bizə o şəhidlərdir. Elşən Müslümovun silahdaşları da onun igidliyindən, döyüş zamanı göstərdiyi şücayətdən söz açıblar. Məhəllədə böyümüşük, eyni istiqamətdə də döyüşdə olmuşuq, Talış-Su Qovşan istiqamətində. Elşən mərd oğlan olubdur, iki doğlan, hamımızın fəxridir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Həqiqətən döyüşə girəndə yəni mərd oğlan olubdur, heç nədən qorxmayan. Yəni döyüş yoldaşlarının gözü olub o uşaq. Şəhidimiz Elşən Habiloğlu Müslümov Su Qovşan istiqamətində gedən döyüşlərdə igidlik nümayiş etdirərək şəhidlik zirvəsini ucalıb. Qeyd edək ki, şəhid Elşən Müslümov Su Qovşanın azad edilməsinə görə və vətən uğrunda medalları ilə təltif edilib. Bronxial asma tənəffüs yollarının xroniki davamlı iltihab prosesidir. Dünyada asma xəstələrinin sayı ümumi əhalinin 8-10%-ni təşkil edir. Geniş yayılan bronxial asma təəssüf ki, Azərbaycanda da insanları narahat edən ağciyər tənəffüs yolu xəstəliklərindəndir. Aparılan araşdırmalara görə ölkəmizdə 18 yaşdan yuxarı insanlar arasında asmadan əziyyət çəkənlərin sayı 7%-ə bərabərdir. Verilişimizə müraciət edən Suraxanı rayon sakini İntiqam Mustafayev də bronxial asmadan əziyyət çəkənlər sırasındadır. Biz də öz növbəmizdə vətəndaşımızın şikayətini işıqlandırdıq və onu narahat edən problem tez bir zamanda öz həllini tapacaq. Suraxanı rayon sakini İntiqam Mustafayev bronxial asma xəstəsidir. Özünün dediyinə görə artıq 30 ilə yaxındır ki, bu xəstəliklə ömür sürür. Bu illər ərzində müxtəlif dərmanlar, aerozollar onun təmirsiz evinə daxil olan məhsullar arasında həmişə birinci yerdə olub. İntiqam Mustafayevin nəfəs almaqda çətinlik çəkdiyini elə müsahibə zamanı ilk baxışdan da hiss edə bilirdik. Müsahibimiz deyir ki, 2014-cü ildə ikinci qrup əlil kimi qeydiyyata alındıqdan sonra aldığı pensiyanın hesabına maddi vəziyyəti az da olsa düzəlib. Amma bu ilin may ayında həmin pensiyanın qəfildən dayandırılması vəziyyəti yenidən pisə doğru dəyişib. Şikayətçi deyir ki, pensiyasının kəsilmə səbəbləri arasında stasionar müalicə günlərinin az olması göstərilib. O isə bu səbəblə razılaşmaq istəmir. May ayında qurtarmışdı, məndə vaxtı qurtarmışdı. İndi göndərmişik, indi gəlib ki, ged, tezdən mayın olun. Tezdən gəlib xəstəxanada gətmək söz. Ay, bu xəstəxanada mən gəlib yatmağım, mən də keçib gedəcək bu. Ay, bu sağalandısa, deyib sağaldım da mən. Amma bu mənə əziyyəti, 30 ildir bunu əziyyətini çəkirəm. Deyir şəkər deyir, oldu sağalandı. Ay, bu sağalandısa, bunu sağaldım mən də. Məsələni cavabdeh qurum olan Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə dəqiqləşdirmək qərarına gəldik. Qurumdan aldığımız cavab yəqin ki, şikayətçimizi də sevindirəcək. Mustafayev İntiqam Süleymanoğluna dair Bakı 24 nömrəli Birləşmiş Şəhər Xəstəxanası tərəfindən elektron sistemə daxil edilən göndərişdə ekspertiza üçün vacib sayılan tənəffüs çatışmazlığının dərəcəsi ümumiyyətlə qeyd edilməyib. Bəlğəmin analizi tam aparılmayıb. Bundan başqa vətəndaşın 2014-cü ildə cəmi 13 gün, 7 il sonra isə 2021-ci ildə cəmi 9 gün stasionar müalicə alması barədə göndərişdə məlumat qeyd edilib. Bu müddət ümumiyyətlə xəstəliyin xarakteri nəzərə alınaraq yetər hesab edilmir. Buna baxmayaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən vətəndaşla bugün əlaqə saxlanılıb, onun əliliyinin bərpa edilməsi məqsədi ilə agentliyə əyani müayinəyə dəvət edilib. Vətəndaş əyani müayinə olunacaq və əliliyinin bərpa edilməsi istiqamətində müvafiq addımlar atılacaq.
pensiyası bərpa olan İntiqam Mustafayeva can sağlığı və eyni zamanda tibb müəssisələrindən bu dərəcədə naguman olmamağı arzulayırıq. İnanmaq istərdik ki, hər bir vətəndaşımızın üzləşdiyi problem düzgün və ədalətli istiqamətdə öz həllini tapacaq. Verilişimiz bu həftəli işini yekunlaşdırır. Sizinlə növbəti həftə görüşənə dək sağolaşırıq. Siz isə Azərbaycan və dünyada baş verən hadisələr haqqında operativ xəbərləri fasiləsiz çatdıran Real TV-ni izləməkdə davam edin.